Vətəndaş Tofiqə Həsənova Ədliyyə Nazirliyi qarşısında etiraz aksiyası keçirib. O iddia edir ki, Xətai rayonu ərazisində yerləşən sənədli evi qanunsuz olaraq məhkəmə qərarı əsasında Xətai rayon İcra və Probasiya Şöbəsinin əməkdaşları tərəfindən əlindən alınmaq istəyir. Tofiqə Həsənova dəfələrlə aidiyyatı qurumlara, eləcə də Prezident aparatına müraciət etsə də müraciətlərinin nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Həsənova Tofiqə Telman qızı, Xocalı rayonu məcburi keçkün, şəhid ailəsi. Xətai rayon məmuru gəlir hər dəqiqə bizim evimizə tökülür ki, buradan siz çıxmalısınız. Kupçalı evimiz, kupçalı. Sənədlə ev almışıq. Gəlmişik nazir bizi qəbul eləsin. Buna sonu o qoya bilər. Axı biz hansı yerdə yaşayırıq ki, kupçalı evdən hər bir vicdansızlıq var, bilirəm. Ancaq kupçalı evdən çıxın, şəhid ailəsi qaçır. Öz pulumuzla ev almışıq. Necə yəni mən çıxım, hansısa məmur pul alsın gətsin, mənim evimə adam yıxsın. Bəs bu ədliyyə naziri mənim nə üçündür? Ay qızım, bunu dünyaya verim. Bir mən buradan prezident aparatına gedirəm. Mehriban xanımla, prezident İlham Əliyev, xahiş edirəm sizdən. Belə haqsızlığa yol vermək olarmı? Kup qızım, baxın, burada mənim bir səhvim varsa özlərinə də demişəm. Mən bu evi sizə təhvil verirəm. Məhkəmənin qərarı ilə ev təzdən protez verilir. Baxın, İlahi xanım özü qərar verir ki, bu mənzil. Bax, bala, bax, baxın, hamısını çəkin. Bu, o mənzil deyil. Bizim mənzil 13-cü mərtəbədir. Siz iddia elədiyiniz 12-ci mərtəbə. 12-dir. Biz isə 13-dəyik. Ay qızım, bax burada. İlahə xanım, baxın. Abbasova qərar verir ki, bu ev o evdən uyğun deyil. Xahiş edirəm çəkin. Bu mənim kupçam. Evdə birinci qrup əlil xəstəyə imkan vermir bunlar yaşamağa. Belə olarmı? Mən sizə xahiş edirəm. Ölkə başçısından, Mehriban xanım Əliyevadan, Ədliyyə Nazirinin qəbuluna gəlmişəm. Burada bir məsuldar şəxs yoxdur mu çıxsın desin ki, ay şəhid balası, nə istəyirsən? Burada niyə qışqırırsan, niyə ağlayırsan? Qızım, icranın başçısı, məni bura yığıb Xətai rayon icra başçısı. Day Boğaza gəlmişəm, siz də xoş gəldiniz, mən də xoş gəldim. Hə, şəhid ailəsini bax bu vəziyyətə qoyan qızım, mən bilmirəm. Bax bu Ədliyyə Naziri ilə istəyirəm. Fikrət Məmmədov, bəs bir belə xahiş edirik idarədə oturmuşsunuz. Mənim şəhidimə bu hörmət qoyulursa, mən özümü yandırım da. Sabah müraciət eləmişsiniz qəbula. Qardaşım, nə qəbula? Yox, qəbula nə vaxt ya? Evimə mən çölə tökür, qəbula nəyə gəlir? Gəlmişəm, nə bildi? Xahiş edirəm, ay mənim. Açın da plakatları, açın da plakatları. Yox, mən yox, qəbul eləmişim. Fikrət Məmmədov. Gəlin, mən səndən xahiş edirəm, ay hökumətim, ay millətim, evdən məni çölə tökür. Səni qadan alım, ay. Yaxşı Azərbaycanın oğlanları, belə olmaz axı. Qəbula gəlməyəcəm, ben oğlum. Prezidentin yanında gedirəm, ben mi? Tövbe verməyə gəlmişəm. Dinləməsin, en azından. Niyə Belə olar. Bu məsələ ilə həll olunur. Gəlin. Səndə vicdan var, sən şahidi verərsən. Baxın nəzədir. Ayxan, baxın nəzədir. Oğlum ərzə döyülüb, qıpçalı evin önləri çölə tökür. Gətir, tanış ol. Ay yoldaşım, ora basmısan ki, tanış ol. Gətirin, tanış ol. Nəylə olaq tanış? Niyə bassın ora? Gəlin bura. Ay Fikrət Məmmədov, oturmusan da bir bax da aşağı. Gəlin bura. Bir bax da. Mən xahiş edirəm Xətai rayonu İcra Şöbəsinin rəisi. Ay baba qəbula gedirlər. Gəlin bura. Yenə alto imkan verin. İnterviu verin. Ay xanım, siz məni buna kömək eləmirsiniz. Başa düşürsün mən. Oğlum bu əli ilə kömək eləyə. Kömək eləmirəm. Birinci qrup əlimi çölə atmışsınız. Sizin müraciətiniz bizədir. Gəlin bura, onlara deyin. Səs verin rəisi. Çağır oğlanı. Xahiş edirəm bura, çağır gedim içəri. Mən çağırıram. Hər rayonun rəisini. Şöbə rəisini. Gedək, gedək. Oradan əlaqə saxlanacaq, gələr, gələr. Mən bunları çağırmışam çoğlu. Deməli bunlara sözümü deyim gedək. Başa düşdüm də bunlar həll eləmirlər sizin məsələ. Məni dünya işıqlandırsın. Əgər biz deyilsə bura gəlmisinizsə. Onda çağır da onu. O şərəfsizi çağırın da bura. Demə şəhidi niyə çölə atırsan? Mən bilmirəm, biz burada bilmirik kimdən söhbət gedir. Gəlin bura. Deyirəm də Xətai rayon icra başçısı. Rəis gözləyirsiniz. Rəis gözləyirsiniz.
rəis gözləyir. Rəis mənim yoldaşımı maşına bastırır. Məni rəis gözləyir. Gəlin bura. Sizə nə üçün elədilər bu yoldaşınızı? Mən nə deyim, yazıq nə dedi ki, apardı. Xanım, gəlin də burada. Sizdən xahiş elə mənim səsimi dünya sal qızım. Allah sizi var eləsin. Sizin kimi jurnalistlər var olsun. Elə şərəfsizlər yox olsun. İcranın başçısıdır. Siz bura. İcra başçısıdır. Qardaş, bu məni o günlərə aparaydı da. Hadi başına bastırır, nə aparır bu? Sən nə polissən, sən? Səndən xaş... Nihat, Muxtarov, Nihat, əskər oğlunu. Bax, belə verir, qoymur danışaq, polis. Aydı çal. Axtar işlər nazirliyi, polisin bu deyə səni mən yoldaşıma aparır. Birinci qrup əlim şəhid. Burada deyil, gedək. Hərdə, gəlmişsiniz Ədliyyə Nazirliyinə. Bax, neçə dəfə gəlmişsiniz bura? Gəlməmişəm, qızım çölə töküblər məni. Ədliyyə Nazirliyinə gəlib. Fikrət Məhdəbozu bilmir, dünya dağılır. Mən gəlməliyəm. Hər dünya bilir, qızım. Bu işin açdığını gəlməliyəm. Qəbuldan danışaq. Çox xaşırla, mən tək olmuyum. Səninkilərin tanmaz şəhidin evladını aparır. Üzvayla tutma. Sən də dar görsən bilə ya teyvaz olunda bir günah. Bildiyin ölkədə dağılır dedir. Xahiş eləmə məndən. Eləmə xahiş eləmə. Kim qəbul eləyəcək? Özü eləsin, ey bəni. Özü eləsin. Qof, belə dərə dəyiriyorlar. Belə zülüm onları evlat bilmirəm hanı. Uşağım bilmirəm hanı. Yata bilmirik, dura bilmirik. Bu nədir? Ay xanım, burada məsələlər həll olunmur. Dedin də gəlin qəbul şöbəsinə də. Gəlin, ana, gəlin. Gəlin görək, gəlin görək. Apardın da. Gəlin görək. Apardın da. Gəlin görək. İcazə verin. Ne kadar bir işler olsun sana. Sizin gözlerin kabuldu, gəlin. Yukarı Bey, hata icra. Xanım, çok xayiş eləmə. Yok kızım, xayiş eləmə gitmeyin. Vaxtı almır, alar. Gəlin bura. Burada məsələ həll olunmur, gəlin qəbul. Ne kadar orada kresloda oturan yanına. Böyle ona diyecek. Villasındadır, yok. Orada hiç kes yoktu, ben yalandan kalırım. Burada özümü uzgaracağım, karşı yerim burada durun. Durma ben yolumda. O hasta bir yanda. Hasta bir yanda. Başına babamın gelsin. Sizden görüşürüz. Bir dakika. Vətəndaş neçənci bölmə aparıldı? Bilmirəm, nə ola bilər? Bilmirəm, xanım, hələ mən indi yaxınlaşınca məmnunu deyirəm də indi. Hörmətli izləyicilər, qeyd edim ki, vətəndaş Ədliyyə Nazirliyinin qarşısında aksiya keçirdi, hal-hazırda o qəbul otağına aparıldı. Onun şikayəti dinlənilməsi üçün biz izlədiyiniz üçün təşəkkür edirik. Prokuror Səbəbi isə onun Xətai rayonunda 13-cü mərtəbədə.